Hörmətli tamaşaçılar, il və tarix var. Məntiqli bir sualdır. Tamaşaçımız varsa, alaq efirə. Aha, siz qoşun. Cavabın var mı, Rəqsan? Nə ola bilər? Hansı silah? Sən sakit ol, qardaş, dedi. Elə o... Sən bayaq, ki, mən sən yaxılam, sən niyə telliyə deyirsən, mənə deyəndə? Fuat bayaq deyir ki, qardaş, nədir, qənə dedim, indi o telliyə çatdırdı. Maşallah, bir onu göstərməyə utansın, bir onun sifətini göstərin. Göstərin, göstərin. Ver onu, bir o planı ver. Ver də, qardaş, nə vermirsən? Nə olub, o nə səsdir, qardaş? Nə eləmək istəyirsən? Texniki problemdir, hərdən fon verə bilər. Bu həmişə olur. Toyxana deyil, efirdir. Efirdə yenə belə şeylər olmaz. Neyləsin, aparaturadır da, ola bilər. Yox, ola bilməz. Efirdə elə bir şeylər olmaz. Telli xanıma da bir mikrofon verir. Mən aldım Telli xanım mikrofonu. Haradadır mikrofon? Var burada. Var. Rəqsana, niyə gecikdin efirə? Mən deməli... Sizin axırda çıxarsan, telləsə əvvəlşdir, deyir ki, mən tez gəlirəm. Yox, əstafırla, mən bilirsiniz, ayın 30-unda Yaşıl Teatrda konsertimdir mənim. Və sevgililər gününə hazırlaşırıq, o yüzden çox pulsuz konsert eləyirəm mən, bilirsiniz. Burada heç bir bilet satışı olmayacaq. Bu reklamdır, telli, 500 manatlıq pulsuz reklam et. Yox, valla, həqiqi sözümdür. Yox, bilirəm, mən reklam elədim. Və çox az bir müddət qalıbdır, bütün günü hazırlıq eləyirik. Bir də bilirsən, ayın 28-29-da mən Gürcistan elinə yola düşürəm. Bu siyahidə belə də ki, Zahir Kamal da... Nəsə, danışma, hər şeyi açıb ağartma. Belə bir şey var. Nə demək istəyirsən? Mən demək istəyirəm. Nəyi demək istəyirsən? Doğru cavabına. Nə deyirsən, Telli? Komandir. Onu tamaşaçı, tamaşaçı deyəcək. Varsa redaktorımız, tamaşaçıları qoşaq. 5-98-09-93, 5-98-09-94. İki nömrəmizin ikisi də işləyir. Xahiş edərdim, dalbadal zəngləri qəbul edək. Var mı? Niyə orada niyə oturursunuz? Çay vermişsiniz, orada kofe içirsiniz. Mən bilmirəm. Biraz tez-tez qoşaq xayiş edərdik. Axşamınız xeyr olsun. Alo. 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 Axşamınız xeyr olsun. Axşamınız xeyr. Buyurun, Gülər xanım. Cavabınız nədir? Sizcə nə ola bilər bu? Məncə AK-74. Necə? Məncə AK-74. AK-74. Yox, xanım, yox. Çox sağ olun, yanlış cavabdır. Başqa cavab... Başqa bir versiya varsa yenə də? Var mı zəngimiz? Hələ ki, yoxdur. Kərim, efirdəsən bugün, qardaş. Səni sevən çox saylı tamaşaçılar var. Sən də konsert təşkil eləmək istəmirsən ki? İnşallah sentyabr ayının axırları, oktyabr ayının əvvəlləri. Yəni ki, axırla əvvəlində olacaq. Təbii ki, konsertimiz var. Artıq mən bunu demişəm. Bütün sevənlərimi inşallah... Heydər Əliyev sarayına inşallah yığacam bir yerə. Qardaş, Rəqsanə bilet versə sizə, gedərsiniz mi konsertinə? Xeyr. Niyə? Çünki o konsertə ehtiyacı olanlar məncə çoxdur, yer tutmayaq orada. Necə? Pulsuz olacaq o konsert. Pullu olsa gedərdin? Ha, pullu olsa gedərdin. Gördün Rəqsanə, bunu kimi deyən çox tamaşaçılar olacaq. Yox, əslində baxarsınız, bizim burada nəzərdə tutduğumuz belə bir şeylər var ki, onsa da bütün insan, yəni müğənilər, konsert eləyirlər, bilet satırlar. Qazanc. Və qazanc eləyir. Yox, Azərbaycanda heç kəs deyə bilməz ki, konsertdən qazanc əldə olunur. Bu mümkün sözdür. Yəni, bizdə konsertdən pul qazanmaq qeyri-mümkündür. Sadəcə olaraq, biz nəzərdə belə bir şey tutmuşuq. Bilirsiniz, ayın 30-u İlhamla Fərizənin adınla bağlı bir gündür. Yəni, Milli Sevgililər Günü sayılır Azərbaycanda. Və bir də elə insanlar var ki, zaur... Onların imkanı yoxdur bilet almağa. O fikirləşir ki, mən biletə, istəyir konsertə gəlmə, fikirləşir ki, biletə verdiyim pulu mən başqa bir evdə, başqa bir iş üçün xəşliyərəm. Yəni, imkanı yoxdur da gələ bilmir konsertə. Amma anar kimi düşünənlər var ki, pulsuzsa orada nə olur? Yox, burada belə bir şey var. Yox, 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 yer tutmayaq deyənə. O ehtiyacı olanlar rahat yer... Yox, yox, belə bir şey var, anar qardaş, mən deyim, deməli, biz də... 300-ə yaxın bilet haradasa, nə zəmək? Ver, vedirəm o tərəfə qoq. 300-ə yaxın dəvətnamələr hazırlanıb. Hansı ki, burada bizim tanıdığımız şov biznesin əhli, ondan sonra televiziya işçiləri. Ön sırada əyləşəcəklər olar. Bəli, sonra bizim sənət dostlarımız və bizə yaxın olan insanlar hamısı əyləşəcək. Sonra şəhid ailələri var burada. Onlar əyləşəndən sonra təbii ki, qaplarımız açıq olacaqdır.
herkes gelip konserti seyredebilir. Bir gün olacak konsert. Bir gün olacak ama 2014'ün akhirına kadar avgust ayında Qəbələdə, sentyabr ayında Gəncədə, dekabr ayında Heydərliyev sayında 2 gün, 2014'ün akhirına kadar 6-7 konsert nəzərdə tutmuşuq, hamısı da pulsuz olacak. Heç bir bilet satışı olmayacak. Bravo, Rəqsaniyə. Belə bir şeyler de edir. Yine sualı tekrar edirəm. Əskərdir, əskərlər sıraya düzülüb, komandir de onların başında. Birdən komandir sıradan bir əskəri çıxarır, sıradan deyir ki, ala bu otağımın açarı da ged oradan bu silahı gətir. Həmin silahın üzərində ili və tarixi var. Əskər açarı verir, əskər açarı götürür, gəlir, açır komandirin otağını. Oradan baxır stolun üstündə bir neçə növ silah var, amma bilmir hansını götürsün. Birini götürür, gətirir, verir komandirə. Bir dəqiqə, komandir həmin belə deyək, silahı görəndə deyir ki, yox, əskər, sən səhv gətirdin, bu silahı gətirməliydin. Sizcə komandirin dediyi, istədiyi hansı silah idi, odlu silah. Sən demirsən, qardaş, ona cavab, dəqiq. Ha, buyur. Mənim üçün bu günlərim çox özəl bir gündür, istəyirəm onu mən vurğulayım. Nə? Bu günlərim mənim bacımın oğlu Tural, mənim canım, ciyərim, mənim, necə deyim, öz balamdır, Tural'ın ad günüdür. Tural, səni təbrik edirəm, öpürəm, sənə uğurlar arzulayıram. Sən mənim üçün başqasan, bunu bilirsən. Sən xalanın bir dənəsisən, səni təbrik edirəm. Hərdən birdən görüm, baxım, eləsən, cibinə pul... Yox, pasta, o həmişə mənim yanımdadır. Mən bütün işlərimi o görür. Bütün yüküm, bütün çətinliyim onun üzərindədir, onun çiyinlərindədir. Səndən pul çıxan deyil. Bir dəfə getmişik, o açıq, açıq aydın. Keçən dəfə demədim, bu dəfə partlayaram deməsəm. Hansı otel idi? Mən də deyəcəm, amma. Dedin, nə olanlar? Hə, mən bilsən ki, mən gəldi saxlayan deyiləm. Demə. Hansı otel idi? Otelə getmişik, telli deməli. Ay, keçin nəfədən otelə getmiş, otelə getmişik deyirsən. Yox da, çəkiliş qurdu. Deyilişdən çıxanda hamı deyirsən, Zarun oteldən ağarmı? Sanki Zarun otelə getmişik. Oteldə çəkiliş eləmişik, nə eləmişik? Tamaşaçımız var, telefon xəttində, axşamınız xeyir olsun. Xeyr olsun, Zaur müəllim. Bayramımız mübarək olsun. Bayramımız mübarək olsun. Püstə xanım, nə olar? Siz xilas edin. Sərdən, Anar qardaş deyir, Fuad deyir, Kərim deyir ki, cavabıdır, cavabıdır. Sərdən mən sıxıba boğmaya salıblar. Cavabı siz deyin, onlar da bilsin, nə olar? Cavabım tapancadır. Tapanca? Bəli, çünki komandirə ancaq tapanca məhsusdur. O, unudub yadından çıxardıb, əskərini göndərir ki, geçsin, atsın, otağından gətirsin. Deyil, sən niyə saldın yanına belə-belə? Tapancı nə gəzir? Onun gətirdiyi də tapanca idi. Düz taxtı. Nə? Onun gətirdiyi silah deyildi. Yox, elə silah növ gətirir, o deyir ki, nə idi? Nə bildin avtomat gətirmişdi? Sən indi demədin ki, gedib bir dənə silah gətirir. Hə, ay, sağ ol. O da deyir ki, bu tapancadır, nə deyirsən? İndi deyirsən, yox. Yox deyirəm. Bax, tapanca olsa hazır. Sənlə başqa cür danışacağam. Nə məsələn, nə deyəcəksən? Bax, deyə bilmirəm, gəl qulağına deyək. Gəl deyək, görün, bəri çıx, gəl. Gəl bir bulaq başına gedək, sən mənim canım. Sən mənim canım, bulaq başına. Lazım deyil, amma sən düzünü deyək ki, bu tapançadır mı? Gəl deyəcəm, xarı qalq, Allah haqqı deyirəm. Yox, sən düzünü deyək, bu tapançadır mı? Tellidən mahnı gəlir, onu mahnı ilə durdurmaq olar, yoxsa mümkün deyil. Hələ verməyin, gəlin telli, bura gəl, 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 görün bura. Bulaq başına gedək, gəl bulaq başına. Niyə qorxursan bulaq başından? Ay Allah, bu bulaqda nə var, bu bulaqda? Baba, bax, belə də sudan... Baba, bax, bulaqdır, Rəqsana, bumbus, gəl bura Rəqsana. Sən mənim zəhəm. Nətər sünüdür, təbii bulaqdır. Gətirirəm, gözdə bir dəqiqə. Nə tox vurar, təbiidir, bir üzvə vurur, su vur üzvə. Başqa nə gözləyərdin? Al, terli, yaxşı ki, sən gəlmədin, valla. Nə oldu? Su vurdular da, sərinlikdir. Telli oxuyacaq, gözəl nəğməni təqdim edəcək. Nə olacaq? Təzə mahnılardan biridir. Al!
oxudun, elə bildik rəqsanəyəm, rəqsanəyəm. Orada bir, elə bir söz var idi. Rəqsanə deyir, məni oxuyur. Sonra yox, pərvanəndir bu. Rəqsanə də gözəl addır. Mən söz verirəm doğrudan. O şairin ki, şeirinin içində rəqsanə sözü var. Söz verirəm rəqsanə. Mikrofon, telli mikrofon harada, necə, təzən danış. Deyirəm ki, aha, hansı şairin, görsəm ki, şeirində rəqsanə sözü var, aha, mən söz verirəm ki, onu oxuyacam. Çünki rəqsanə gözəl adı, mən xoşum gəlir. Elə bildim ki, qızım olsa adını rəqsanə qoyacam. Hə, nə olar, o da olar, nə olar. Yağın çoxluğundan qoymağa nə ziyan var ki? Elə rəqsanə də qoyarıq, Aksana da qoyarıq. Aksana. Niyə qoymazsan ki, sən? Müvənnid də rəqsanə. Hə, nə olsun ki? İnsan deyil. O da nətər fərəmdə. Bayaq nə pısıldadın bunu qulağına? Sənə nə? Nə dedin bayaq bunu qulağına? Nə dedin? Bax. Bunun sözləri Pərvanə Şəmindir, Zaur. Amma Ruslan İndi bunu... İndi gecə az yazacaq ki, Zaur qızının adını rəqsanə qoymaq istəmədi. Oranın da bütün kollektivini salamlayırıq. Yazırlar. Tamaşa, aa, tamaşası qalıb, xəttə. Səndən özdəki son bağlar yaman, yaman yazırlar. Yaman yazırlar, döşürlər. Gəlirlər, yazırlar, gedirlər. Sonra xanım ayağından, gəlin ayağını bir dən göstərmək ki, sonra xanım ayağını Allah verə getirək. Yox, çək, çək, qoy, kaplər olsun. Bax, bu ayağı sındı. Biraz elə vermir, elə efrem, işte onu gecə, necə, gecə az necə versin. Biraz, of, ay, çıx, çıx, qadır. Hadi oxu, pisdir. Xanım, ikiniz ayaq su qalxın, xayiş edəm, çox xayiş edəm, qadınlar. Hə, siz də. Çox xahiş. İndi ver qardaş, ümumi plan. Zav, bəsdir. Reklam edirəm də, pulsuz. Verin bir dənə sona xalanı. Belə reklam lazım deyil mənə. Onu oradan aşağı yendirib sizdə, ona görə ayağı sınıbdır. Daha orada oturanmır. Deyirəm, burada gəl otur da. Deyirəm, gedə evdə otur, uzan. Olmaz axı şiş. Deyir, yox, mən sizə tamaşa eləmək istəyirəm. Rəqsanə telli gəlib, Kərim gəlibsə gözüm gözlərində olmalıdır. Tamaşasımız görə nə idi? Nə tapansa dedi? Dəqiq ola bilər. Anar, qardaş ola bilər. Məncə də elə tapancadır. Anarın bir uğurlarına baxaq. Anar, harada vurdun, onu yıxdın? Hə, qardaş? Bir görüntüyün verək, Anarın. O axırıncı görüntü sizin idi də. Bir şey örgənə bilərəm qadana. Bu şov izni bir iki nəfər olar, vurum yıxım. Ona deyil. Özünə zəng et, gətsin, vursun, yıxsın da. Yox, da, mən, sən, mən, mən. Şey, Fuad tərəfdə otur da, Fuada deyil. Fuad. Nətər eləyək, o bitkər. Bir dənə verək, Anarın görüntüsünü verək, şuala bir dənə. Vüsal qardaş, hazırlayın onu. Bir iki momentlər deyirəm, bəlkə örgətsin, konsertdə birinin qulağının dibinə qoymuşurdum. Yox, sən orada gözləçilərin olacaq, can güdənlərin. Yox, yəni. Adı nə idi tamaşaçımızın? Axşamınız bir də xeyir olsun. Xeyir olsun, sağ olun. Evdəsiniz, xanım? Bəli, bəli. Bəlkə başqa bir versiya, başqa bir cavab var. Yox, başqa versiyam yoxdur. Mən belə fikirləşirəm ki, ancaq komandirdə tapanca ola bilər. O da unudur. Aha. Sonra əskərini göndərir ki, ged otağından gətir. Tapançanı gətir. Tapançanı... Bəli. Sadəcə olaraq tapançanın üzərində onun ili və tarixi yazıla bilər.